Elman qardaş, təbrik edirəm. Elman qardaş. Təbrik edirəm. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Həmişə ocaqla xeyir işə gələk. Qonaqları salamlayırıq, hər birinizə eşq olsun deyirik. Çox sağ ol Bəhruz müəllim. Allah səsinə qüvvət versin. Var olasın əzim. Sağ ol. Eşq olsun, çox sağ olun diri. Allah hər birinizi var eləsin. Və məclisimizin bu gözəl anında Tovuz şəhərindən, Tovuz rayonundan bax bu gözəl məclisdə təkib buyurub gələn qonaqlar var, əzlər var. Hər birini salamlayırıq, eşq olsun deyirik. Elşad müəllim, sizləri salamlayırıq, sizlərə xoş gəldin deyirik. Və dəvət edək Elşad müəllim başda olmaqla Tovuz rayonundan gələn qonaqlarımızın hər birini ürəkdən salamlayıb dəvət edirik bu gözəl məclisə. Buyurun, zəhmət olmasa. Salamlayırıq dəyərli insanları, dəyərli qonaqlarımızı. Xoş gəlib, səfa gətiriblər bugünkü bu gözəl məclisə, bu gözəl ocağa. Yallah, yallah. Elman müəllimə gözün aydın olsun deyirəm. Allah bu gözəl balasını xoşbəxt eləsin. Həyatdan arzuları var, ona çatdırsın. Yarayanlardan olsun. Bir daha Elman xoşbəxt olsun. Yatır hələ. Xoşbəxt olsun, mübarək olsun toyunuz. Çox sağ olun söz verdiyinizə görə. Elman qardaş, mübarək olsun. Allah bəxtəfər eləsin. Yarayanlardan olsunlar. Allah hər zaman qapında xeyir iş eləsin. O balalarından görəsən. Minnətdaram. Allah xoşbəxt eləsin. Amma Allah xoşbəxt eləsin. İnşallah həmişə qapınıza xeyir işə gələk. Həmişə qapınızda xeyir iş olsun. Çox sağ olun, var olun. Allah sizləri var eləsin. Qonaqlarımız xoş gəlib, səfa gətirib. Və qonaqlarımızın istədiyi bir baş sarı tel gəlsin.
Hə, əminin istəyinlə Coşqun müəllim. Bir ruhani döndərməsi, sonra qardaşımız xahiş edir. Bir tovuzlar mahnısına səsləndirək qonaqlarımızın şərəfinə. Gəlsin ruhani döndərməsi. Tovuzlar mahnısı gəlsin qardaşımızın istəyinlə. Buyurun. Şərəf gəlsin qonaqlarımızın istəyinlə.
var olsun dostlar, eşk olsun. Çok sağ olun dostlar, eşk olsun. Eşk olsun. Allah bu gözəl məclisimizi və bu gözəl məclisimizdə iştirak edən insanların hər birinin canı sağ eləsin. Məclisimizə Allah özü xeyir versin. Bugün bax bu gözəl məclisdə Elman atanın belə deyək də döyüş yoldaşları, əzizləri, Dövlət Sərhəd Xidmətinin Qalib müəllim, bax bu gözəl məclisdədir. Mən salamlayıram. Polkovnik Leytenant Qalib müəllim. Xoş gəlib, səfa gətir. Və onun timsalında Nizat müəllim. Dövlət Sərhəd Xidmətinin zabiti Nizat müəllim. Eşq olsun, dəyərli insanlar və onlarla təkib buyurub gələn bu gözəl məclisimizə əzləri, doğmaları salamlayırıq. Xoş gəlib, səfa gətirmişsiniz bugünkü bu gözəl məclisə. Allah sizlərin hər birinizi var eləsin. Eşq olsun deyirik sizlərə. Növbədə Elmanın adından bura gələn hər bir kəsə öz təşəkkürümü bildirirəm. Elmanla mən 92-dən 95-ci ilə kimi bir tankda, tank balaca bir şeydir, 41 tonda ama içi balacadır. İndiki insanlar 3 gün, bir gün bir yerdə yola gedə bilmir. Mən Elmanla 3 il bir tankın içində yaşamışam. Bir tankda olmuşam, mənim tuşlayıcım olub. Elmanın kliçkası var, Şivasneger, bizim kinolarda qəhrəmanımız. Biz buna Şivas deyirdi, yani öz qəhrəmanlığına görə. Ümumiyyətlə, Məmmədov Elmanın ailəsi bir qəhrəman sağlamasıdır. Elmanın rəhmətli qardaşı Eliyar da bizlə birlikdə döyüşdə olub. Bugün Eliyarın da ruhu şaddır, eləcə də oğlunun da. Yəni bu ailə bir qəhrəman ailəsi. Mən özüm də İsmaildanam. Elman haqqında çox danışmaq olar, kitab yazmaq olar. Mən səmimi deyirəm. Sadəcə bizim gəncliyimiz o birinci Qarabağ döyüşlərinə düşdü. Talih mənə elə qismət edib ki, mən Allah işimə müharibə qismət eləməsin. Azərbaycanda olan bütün müharibələrdə iştirak eləmişəm. İsmət, mən bugün hal-hazırda toy olan qardaşımı da Elmanın rəhmətli atasının adı ilə bağlıdır. O oğlumuza da ancaq firavanlıq arzu edirəm. Allah Teala həmişə onun xoş günlərini Elmana qismət eləsin, eləcə də bizlərə. Mən ancaq Azərbaycan xalqına aydın səma, ancaq aydın səma, xoşbəxtlik, saadət arzulayıram. Arzum budur ki, heç vaxt bizim torpağımızda, elimizdə, obamızda müharibə olmasın, aydınlıq olsun, səmamız açıq olsun. Bugün də gözəl bir gündür. 06-26 həftənin də 6-cı günü. Bu gözəl, bu müqəddəs gün qoy Elmana da düşərli olsun, necə də oğluna da düşərli olsun. Vallahi Elman, mən səni təbrik edirəm. Bura gələn hər bir kəsə ancaq uzun istirahlı günləri heç vaxt hatırlamayarsan. Düzdür, şəhidlər heç vaxt elə bir şeydir ki, həmişə xatırlanır, heç vaxt unudulmur. Allah sənə uzun ömürcü qismət eləsin. Mən də bugün bütün məclis iştirakçılarını salamlayıram. Bugün elə bir bölgədəyik, elə bir gözəl yerdəyik ki, Ağsaqqal qeyd elədi, İsmailini elə vəsf elədi ki, bütün sahələrə toxundu. Həqiqətən də bu gözəl bölgənin gözəl insanları var, saf insanlar var. Onlardan biri də Elman qardaşımızdır. Yəni o həyat tərzindən hər bir şeyi göstərir. Qısa müddətdir mən tanıyıram Elman qardaşımızı. Həqiqətən də çox saf, təmiz, necə bu təbiətin, Allahın verdiyi bütün gözəlliklər bu insanda cəmlənib.
və həmçinin də İsmayıllı qəhrəmanlar diyarıdır. Elman qardaşımız da bizim döyüş yoldaşımız, Əşrəfin atasıdır. Əşrəflə bərabər həmçinin digər şəhid ailələr də buradadır. Çünki İsmayıllı igidlər oylağıdır. Həmişə igid övladlar yetirib. Bugün də bizə qismət olub bu məclisdə iştirak etmək və həmçinin biz artıq o Vətən müharibəsindən sonra həmişə bu ailənin yanında olmuşuq. Mən bütün sərhəd xidməti adından, sərhədçilər adından hər birinizi salamlayıram, təbrik edirəm. Həmişə bu elə obaya gözəl günlər, toylu bir saxta günlər qismət olsun. Yəni, mənim arzularım ancaq bundan sonraki günlərdə həmişə yaxşı günlərə gələk. Çox mübarək olsun qardaşımız da. Allah xoşbəxt eləsin. Bundan sonra o ağırlı acılı günləri yaşatmasın. Sizin özün həyatı yolu da, o döyüş yoldaşsız dediği kimi çox çətinliklərlə çəkibsiz. Bundan sonraki həyatınızda həmişə xoş günlər qismət eləsin. Təbrik edirəm. Mən də təbriklərə qoşuluram. İsmaili cəmaatını salamlayıram. Axşamınız xeyir olsun. Çox gözəl məclisdir. Qardaşımızı salamlayıram. Toy mübarək olsun. Gözəl günlər qismət eləsin. Gün o gün olsun. Nəvə səsi eşitsin, nəvə səsi gəlsin. Nəvəsinin toyuna da gələk. Toy mübarək olsun. Sağ olun qardaşlar. Dayı gözünüz aydın olsun. Təbrik edirəm. İnşallah nəvənizin toyunda gələk, yığışaq bura. Sağ olun. Çox sağ olun, var olun. Bütün hərbiçilərimizi, zabitlərimizi, komandirləri, Allah hər birinizi qorusun. Siz bu vətən uğrunda çox əziyyət çəkmişsiniz. Allah şəhidlərə rəhmət eləsin, qazilərə, veteranlara can sağlığı versin. Vətənimiz yaşasın, o qara buludlar uzaq olsun ölkəmizdən, vətənimizdən. Mən bir daha qeyd edirəm, bayaqlarda qeyd elədim. O gələcək ki, nəsil var, Allah onları beləcə toylu bir saxtı günlər nəsib eləsin. Arzumuz budur ki, şəhid xəbər gəlməsin. Və qardaşımızın bir istəyi var, xahiş elədi ki, türk olasan. O hər adama qismət olmur. Bəli, türk olasan. Bax o nəğmə ilə inşallah davam edək. Buyurun. Düşman nədir, hiss eylədi boz qurdumuzu. Onların bir adı vardır, canavardır canavar. Yağı düşman nədir, hiss eylədi boz qurdumuzu. İstəsən mərtini yenlə, el aləmdə görk olasan. Sən gərək türk olasan, türk olasan, türk olasan. İstəsən mərtini yenlə, el aləmdə görk olasan. Sən gərək türk olasan, türk olasan, türk olasan. Şəhidlərim yenidən tarixi yazdı qeyrətlə şəhidlərim. Vətən uğrunda canından və qanından keçdi. Dəyişdi torpağı sonda cənnətlə şəhidlərim. Vətən uğrunda canından və qanından keçdi. Dəyişdi torpağı sonda cənnətlə şəhidlərim. İstəsən mərtini yenlə, el aləmdə görk olasan. Sən gərək türk olasan, türk olasan, türk olasan. İstəsən mərtini yenlə, el aləmdə görk olasan. Sən gərək türk olasan, türk olasan, türk olasan. Hörməti cəm qazilərə, ilahi verməsin dinlən belə qəm qazilərə. Qaldırdı zirvəyə üsrəkli vətən bayrağını. Borcluyuq həm döyüşən əskərə, həm qazilərə. Qaldırdı zirvəyə üsrəkli vətən bayrağını. Borcluyuq həm döyüşən əskərə, həm qazilərə. İstəsən mərtini yenlə, el aləmdə görk olasan. Sən gərək türk olasan, türk
olasan, Türk olasan, Türk olasan. Fərqi yoxdur biz üçün torpağın o baş bu başı. Bizə qeyrətli vətən başladı qeyrət savaşı. Xalqımız dünyaya görsətdi vətən sevgisini. Bir atayla iki övlad döyüşürmüş yanaşı. Xalqımız dünyaya görsətdi vətən sevgisini. Bir atayla iki övlad döyüşürmüş yanaşı. İstəsən mətniyinlə el aləmdə görk olasan. Sən gərək Türk olasan, Türk olasan, Türk olasan. İstəsən mətniyinlə el aləmdə görk olasan. Sən gərək Türk olasan, Türk olasan, Türk olasan. Bəli. Olsun, niyə də olmasın ki, Giziroğlu Mustafa bəy gəlsin qardaşlarımızı. Geldi geçti be, Giziroğlu Mustafa bey, hey hey hey. Ay diyen hayal basan adam kim, nidam kim, hanım kim, paşam kim, kim. Giziroğlu Mustafa bey, bir beyin oldu, zor beyin oldu. Giziroğlu Mustafa bey, bir beyin oldu, zor beyin oldu. Karamelli doğuldu be,
Ondan sonra eləşirik. Bizim bəyimizin sinif yoldaşları. Yaxınlaşaq, xahiş edirik. Allah sizləri var eləsin. Məndən xahiş edirlər, bir sinif yoldaşları da təbrikləri bildirsinlər. Sonra Maçaq kəndinin cavanlarını da dəvət edəcək. Bizim bəyimizin istəyi ilə sinif yoldaşları və müharibədə iştirak etmiş o döyüşçülər var. Bax, onların da hər birini salamlayırıq, xoş gəlib, səfa gətiriblər. Buyursunlar, zəhmət olmasa. Allah xoşbəxt eləsin. Qardaşımızı təbrik edirəm. Allah xoşbəxt eləsin, qardaşım. Təbrik edirəm. Xoşbəxt eləyəm, qardaşım. Allah xoşbəxt eləsin. Necə belə gözəl illərə çıxırsan. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin, qardaşım. Allah xoşbəxt eləsin, uzun ömür, can sağlığı arzu edirəm, ailə saadəti. Çox xoşbəxt olsunlar. Allah can sağlığı, uzun ömür, ailə saadəti qismət eləsin inşallah. Allah xoşbəxt eləsin. Eşq olsun. Biz şanlı ordumuzun rəşadətin eyranıyıq. Döyüşən hər əskərin cəsarətin eyranıyıq. Ali baş komandanın siyasətinin eyranıyıq. Düşmanı yaman saldı çaş-başa Azərbaycan. Yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycan. Yaşa Azərbaycan. Səni dünya tanıdı birbaşa Azərbaycan. Yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycan. Yaşa Azərbaycan. Səni dünya tanıdı birbaşa Azərbaycan. Yaşa Azərbaycan. İki dövlət, bir millət, heç sual sorğusu yox. Hansı bir dövlətinsə bizim kimi ordusu yox.
Neçə dövlət yığılıb gəlsə yenə qorxusu yox. Kürəyin söküyübdür qardaşa Azərbaycan. Yaşa Azərbaycan. Dilimizdə bir şüar var, yaşa Azərbaycan. Yaşa Azərbaycan. Səni dünya tanıdı birbaşa Azərbaycan. Yaşa Azərbaycan. Dilimizdə bir şüar var, yaşa Azərbaycan. Yaşa Azərbaycan. Səni dünya tanıdı birbaşa Azərbaycan. Yaşa Azərbaycan. Cəm edib Azərbaycan vətən övladlarını, keşiyində görə hər an vətən övladlarını. Vətən uğrunda verən can vətən övladlarını, qızıl hərflə yazır. Hə, dostların istəyənlə bir vəfalım da gəlsin. Sağ olun dostlar, qardaşlar. Allah sizləri var eləsin. Davam eləyəcək.
davam eləyəcək. Əyləşək xahiş edirik. Elman əmi, zəhmət olmasa. Bu gözəl məclisdə, bu gözəl toyda, bu gözəl büsatda təklif buyurub gələn əzlər var, doğmalar var. Salamlayırıq hər biri, xoş gəlib, səfa gətiriblər. Və dəvət edək bu gözəl məclisdə Tirzan kəndindən təklif buyurub gələn qonaqlar, Bəhliyan kəndindən təklif buyurub gələn qonaqlar, əzlər, hər birini salamlayırıq, dəvət edirik bu gözəl toyda, bu gözəl məclisdə arzularınızı, təbriklərinizi eşidək. Buyurun. Elman qardaşım, təbrik edirəm. Bir gün olsun, baba olasın. Elman təbrik edirik, xoşbəxt olsun. Elman təbrik edirik, xoşbəxt olsun. Allah xoşbəxt eləsin Elman. Allah xoşbəxt eləsin. Salam axşamı xeyir olsun. Bütün məclis əhlini salamlayıram. Xoş gəlmisiniz deyirəm. Üzürlü səbəblərdən bu günlər Vida doktor burada iştirak eləyə bilmir. Mən onun adından, bütün səhiyyə adından Elman əmini təbrik eləyirəm. Elman əmi, Allah balığınızı xoşbəxt eləsin. Həmişə xoş günlərə gələksin qapıya. Siz gözəl insansınız. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən Elman əmini sevən, xətrin istəyən hər kəsi məclisə dəvət edirəm oynamağa. Çox xahiş edirəm. Hoş gəlmişsən qardaş. Allah sizləri var eləsin. Bizim qardaşımızın evladıdır Nihat bala. Elman əmi də xahiş elədi ki, elə bir tarixdir, yaddaşdır, qalır. Və Nihatın da nə ifa edəcəksə eləsin, bax bir yerdə əzlərlə, doğmalarla rəqs eləsinlər inşallah. Nihat, sənə də uğurlar arzulayıram. Nə utanma, nə çəkinmə, bir əmi tövsiyəsidir. Biz də bax belənçi olmuşuq, biz də kimisə yanında gedib öyrənmişik, bizə də başa salıblar. Qəti utanma ki. Elman əmini istəyən hər kəsi rəqsə dəvət edirəm.
olsun, sənin üçün qismət olsun. Hə, eşq olsun. Başda Elman əmi deyirsə elə də olsun. Bəli, Fövqəladanın işçilərin bayaqları mən qeyd elədim, dəvət elədim. Gec gələn işçilərdən var. Salamlayırıq onları, xoş gəlib, səfa gətiriblər. Buyursunlar zəhmət olmasa. Və inşallah bu dostların rəqsindən sonra Maçaxı kəndinin dəyərli insanların salamlayacaq, dəvət eləyəcək bu gözəl məclisdə cavanların hər birini rəqsə dəvət edəcək. Bəli, Fövqəladanın işçiləri buyursunlar. Bəli, Tariyel müəllim, sizlər başda olmaqla kollektivi dəvət edək, buyurun. Baş üstə. Fövqəladanın nə qədər ki, bax, bu məclisdə işçiləri var, hər birini salamlayırıq. Hər birini dəvət edirik. Xoş gəlib, səfa gətiriblər. Təbrik demək istəyirsə, buyurun. Çox mübarəkdir. Allah xoşbəxt eləsin. Ziyalı, Allah səni xoşbəxt eləsin. Allah valideynlərə gözanlığı verirəm. Əmi, gözanlığı olsun. Allah mübarək eləsin. Gözü doydun yürəsiz. Allah Teala şəhidlərimizə rəhmət eləsin. Məkanı cənnət olsun. Qazilərimizə can sağlığı, veteranlarımıza can sağlığı versin. Çox mübarəkdir. Salam. Ziyalı qaqaşımız zəhmət olmasa, əgər buralardadsa, səsimizi eşidirsə, gəlsin bura.
Ziyalı. Ziyalı. Gitmiş, çöldə olacaq, burada olsa gələr. Geç alacaq. Yerməni sal. Allah səni xoşbəxt. Ziyalı qaqaşımızı təbrik edirik. Allah cəmi şəhidlərimizə də rəhmət eləsin. Allah veteranlarımızın, qazilərimizin canını sağ eləsin. Bu günlərim biz burada Ziyalı qaqaşımızın xeyir işinə yığışmışıq. Bizdən böyüklər də var burada, balacalar da var, bağışlayın. İndi yığışmışıq qaqaşımızın xoş gününə. Allah bu qaqaşımıza xoş gün qismət eləsin, xoşbəxt eləsin. Allah ailəsinin xeyrisindən eləsin, bərəkətlisindən eləsin. Həmişə bu qaqaşımızın üzün gülər görək. Burada yığılışan qaqaşlarımız da, rəislərimiz də, böyük, balaca, hamımıza xoş gəlmişsiniz deyirəm. Qaqaşımızın adından. Allah xeyrisindən eləsin. Ziyalı, sən gözəl insansan. Həqiqətən, sən belə pis çıxmasın. Sən belə, mən nəyəsə görə səni tərifləmirəm. Sən belə heç bir şey eləməmsən, mənə belə pis çıxmasın. Mənim özümə şəxsən. Prosta elə belə, nəsə belə münasibətin ləzzət edir. Allah sənin canını sağ eləsin. Ziyalı qaqaş, mən sənə təbrik edirəm. Allah sənin canını sağ eləsin. Allah sənə böyüdən valideynlərə can sağlığı versin. Biz müəyyən qədər bir yerdə işləmişik. Mən 7 ildir İsmail rayon Dövlət Yanğından Mühafizə hissəsində işləyirəm. Təxmini 5 il 5 ay deyək də belə. 5 il deyək, mən səninlə bir yerdə işləmişəm. Yəni, mən səndən inciməmişəm. Allah sənin canını sağ eləsin. Sən yaxşı qardaşlardansan. Allah əmmə də, bibmə də can sağlığı versin. Qaqaşımızın gözəl günlərini görsünlər inşallah. İnşallah gələnlərim qardaşın həyatından xeyirli övlad səsi eşitməyi nəsib olsun inşallah. Yəni, oğul, qız fərqi yoxdur. Allah verən payın fərqi yoxdur. Allah inşallah ki, xeyrisini nəsib eləsin. Sən yaxşı qardaşlar, inşallah ki, sənin ailəvə, vətənimizə, millətimizə xeyirli övlad nəsib olan inşallah. Var ol, çox sağ ol. Bizi dəvət elədiyinizə görə. Yəni, şadam, çox şadam. Allah səndən razı olsun. Var ol. Allah sizlər var desin. Fövqəladanın işçiləri, Allah can sağlığı versin sizlərə. Həmişə belə gözəl məclislərdə görüşək. Ziyalı bəyimiz, xoşbəxt olayız qardaşım. Allah can sağlığı versin və bir mahnı xahiş ediblər. Elə fövqəladanın şərəfinə yazılmış musiqidir. Səsləndirək dostlar, buyurun. Xalqın əran xidmətində fövqəladə hallar, fövqəladə hallar. Mərddə yanır hər çətində fövqəladə hallar, fövqəladə hallar. Hardasa bir yanğın olsa və ya təxribat, 101 məlumat mərkəzdən verilir məlumat. Növbə rəisi köməkçidə hazırdır hər an, rabitə qovşağına gəlsə xəbər təlimat. Xalqın əran xidmətində fövqəladə hallar, fövqəladə hallar. Mərddə yanır hər çətində fövqəladə hallar, fövqəladə hallar. Xalqın əran xidmətində fövqəladə hallar, fövqəladə hallar. Mərddə yanır hər çətində fövqəladə hallar, fövqəladə hallar.
peşəsində məharətlidir. Atır özünü o da alova gözünü qırpmadan, İnsan həyatı xilas eləyir şücaətlidir. Xalqın hər an xidmətində fövqəladə hallar, fövqəladə hallar. Mərd dayanır hər çətində fövqəladə hallar, fövqəladə hallar. Xalqın hər an xidmətində fövqəladə hallar, fövqəladə hallar. Mərd dayanır hər çətində fövqəladə hallar, fövqəladə hallar. Dostların istəyinə yanıq kələmi gəlsin. Bax, qardaşımızın istəyinə.
xahiş edirik. Qardaşlarının istəyən... Yox, davam edirik, qara zurnada xahiş edirlər. Dostlar, siz əmmimizin balasısınız, sizə ərk eləyirəm. Allah sizi var eləsin.
Azərbaycan təranələri gəlsin qardaşların istəyi ilə. Səsləndirək Azərbaycan təranələrini.
Qardaşımız xahiş edib ki, bir Dağlar oğlu gəlsin. Bax, bu dəyərli qardaşlarımızın şərəfinə.
müəllim var ol, Murad müəllim, Aydın müəllim, Raman müəllim, çox sağ olun. Çox möhtəşəm, yüksək səviyyədə operatorlarımız var olsun. Güvar qardaşımız, Elçin, pult arxasında əyləşən dostları, Elvin müəllim, Allah hər birisi var eləsin. İlki müəllimə çox sağ olun, eşq olsun. Neçə ildir yol gedirəm, demək geri dönəndir bu. Neçə ildir yol gedirəm, əyləş başladım, demək geri dönəndir bu. Xəyallarda dolaşıram, sanıram ki dünəndir bu. Xəyallarda mən qalıram, sanıram ki dünəndir bu. Hanı göydən o çağları, dün düşüb dodaqları, dağlar aşıb ayaqları, sanıram ki dünəndir bu. O çağları, dün düşüb dudakları, dağlar aşıb ayaqları, sanıram ki dünəndir bu. Sanıram ki dünəndir bu. Evlat nefesini yey, evlat nefesini yey, duyduğu günler evlat nefesini yey, duyduğu günler bu şolu göylerden saratana. Birden yüz olar, ayırmanem yüz sevinçli. Sağ ol başım. Birden yüz olar, yüz sevinçli. Ele bir dünyanı bu zaratana. Sağ ol Coşu, sağ ol. Eyvallah, beş olsun.
Kaygılar arttıkça fikren dalanlar. Kaygılar arttıkça fikren dalanlar. Köyler kurtarmamış taze yalanlar. Köyler kurtarmamış taze yalanlar. Kaygılar arttıktan tüken dalanlar. Köyler kurtarmamış taze yalanlar. Özler yat kalan, susuz kalanlar. Koymazlar balağından salatalar. Kalana uzağa yanarlar o da. Kalana uzağa yanarlar o da. İster üzerine gelsinler qada. Ay elman əmib balalar. Ev olub ayrılsalar da balalı görməyə qaçar atalar. Əziləm ata yeri. Əziləm ata yeri. Ey cavanlar görməz bir xəta yeri. 100 min təmin bomban gəlsənə verməz bir ağ saçlı ata yer. Əziləm badamı var, püstəsi badamı var. Gəl qapını aç ata, desinlər adamı var. Davam elə, davam elə. Bəyimiz oradadır, bəyimiz. Bəyimizi dəvət elə qoy olsun bir şərm oxuyun. Ziyalı bəyimiz gəlsin, zəhmət olmasa. Gəl əziz qardaşım, gəl. Bir alqışlayan ziyalını. Bugün onun günüdür. Şəhid qardaşdır, mən ona görə çağırmamışam, başıma dönərəm. Sənin günüdür, sənin için bir tərif deyək bax bu gözəl məclisdə. Dil oldu könlüm yenəydən, ol qamətvin heyranı. Can fəda olur sənə, ay bəy gözlərimin qurbanı. Könlüm oldu yenəydən, ol qamətvin heyranı. Can fəda olur sənə, ay bəy gözlərimin qurbanı. Sən yenəyəsən o gözəl xanıqa ki. Ay mənəyəsən o gözəl xanıqa ki. Bu gözəl zamanı yaradıbdır Nuraniyanı. Sağ ol Taşı, sağ ol. Var ol. Biri gül gönçəsidir, hifz eləməz badı xəzan. Ay mənə biri bir gül gönçəsidir, hifz eləməz badı xəzan. O biri bülbül olub təmsil edən şeydanı.
Bir zamanlar ben Tansu Bey'di mecliste. Ay Elman əmi, bir zamanlar sen idin bey. Bir zamanlar ben Tansu Bey'di mecliste. Ben anasıydı onun sevgilisi Cananim. İndi sen onların övladlarını tebrik eyleyey. Şuraya gel, bir gönül tebrik etmiyorlar ya, əzim aydın olsun. Əzim aydın olsun, gün olsun, aydın olsun. Bugün taze beyimizin toy günüdür. Dua eyleyey bu güzel gündən cəmi subaylara qismət olsun. Məkkənin yolunda tikdirdim günbəz. Məkkənin yolundan tikdirdim gülməz. Ay elmanəm yoxudum dərsimin edilər bilməz. Allah'tan alan arzum budur. Bizim bu beyimizi saklasın o güzel görünmez. Əziləm güllərilər. Əziləm güllərilər, yaz gəlibdir güllərilər. Ay Elman əmi bu musiqi çələngini, bu mahnı təbrikimi sizlər için göndərirəm. Qurbanım Əzizim Elvan əmin dilindən oxuyorum. Mənim bay oğlum toyun mübarək olsun. Ömür yolların olsun, gül çiçək olsun.